Herkese salam, kanalımıza hoş gelmişsiniz. Müğənni Gülay Zeynallı sosial media hesabında yeni video paylaşıb. Gülay Zeynallı Naxçıvan səfərindən sonra ucara üst tutub. O sosial media hesabından ucardan yeni video paylaşıb. Video izleyiciler tarafından maraqla qarşılanıb. Sözü gedən foto ve videonu sizlere təqdim edirik. Buyurun izleyin. Şəhər o tutub yanırdı. Dedim, hara gedim. Sonra yadıma düşdü ki, torpağıma gedim ucara. Səhərin, yaman səhərin. Yaman səhərin. Nasıl var? Mənim qohumlarım var. Mənim gəlişimləndir bu yevişmə. Yoxsa nə? Hə, gəlin bacım. Mənim gəlişimləndir. Hə, yalan olsun.